Azərbaycan Dövlət Miqrasiya Xidməti noyabrın 15-də səhər bildirib ki, Azərbaycanla Avropa İttifaqı arasında readmissiya haqqında sazişə əsasən, noyabrın 14-də Almaniyadan Azərbaycana charter reysi ilə 61 nəfər deportasiya edilib. Onların arasında 22 kişi, 18 qadın və 21 uşaq var. Onları Dövlət Miqrasiya Xidmətinin əməkdaşları qarşılayıblar. Bu barədə tanınmış bloger Həbib Müntəzir bildirib. Onun məlumatına görə Bakıya gələnləri Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları dindiriblər. Bloger deportasiya edilənlərin bəzisinin adlarını açıqlayıb. Mənbənin məlumatına görə Azərbaycana deportasiya prosesi davam edəcək. Həmin şəxslərin əksəriyyəti Müsavat Partiyasının üzvləri kimi Almaniyaya gedənlərdir. Lakin bu təşkilatın rəhbərliyi həmin şəxslərin Müsavat Partiyasına mənsub olduğunu inkar edir. Azərbaycan hakimiyyəti hələlik vəziyyəti şərh etmir. Oqtay Gülalıyevin vəziyyətində yaxşılaşma yoxdur. Müalicənin davamı üçün başqa klinikaya köçürülməlidir. Bu barədə onun xanımı Firuzə Gülalıyeva bildirib. O, İstanbulda Avrasiya klinikasında müalicə alan Oqtay Gülalıyevin yanındadır. O, hələ də koma vəziyyətindədir. Eyni zamanda ağciyərinə düşmüş infeksiyanın aradan qaldırılması ilə bağlı müalicə olunur. Hazırda Oqtayın daha da ixtisaslaşmış klinikada müalicəyə ehtiyacı var. Neyrocərrahların cəlb olunması lazımdır, deyə Firuzə Gülalıyeva qeyd edib. Xatırladaq ki, hüquq müdafiəçisini oktyabrın 29-da Bakının mərkəzində maşın vurub. Yaxınları və həmkarları hadisənin qəsdən törədildiyini hesab edirlər. Gec əməliyyat olunması onun ağır olan vəziyyətini daha da ağırlaşdırıb. 3 gündən sonra Heydər Əliyev fondu Gülalıyevin müalicə məsələsini öz üzərinə götürərək onu İstanbula müalicəyə göndərib. Qaçdığı Fransadan yenidən Almaniyaya gətirilən Rafael Priyev adlı Azərbaycan vətəndaşının barəsindəki deportasiya qərarı icra ediləcək. Priyev ötən gün Fransadan təyyarə ilə Almaniyanın Hamburg əyalətinə gətirilib. O, hazırda hava limanının yaxınlığında yerləşən deportasiya mərkəzində saxlanılır. Priyev mərkəzin təhlükəsizlik xidmətinin əməkdaşları ilə mübahisə edib. Onları təhqir etdiyi üçün tək nəfərli kameraya köçürülüb. Yaxın günlərdə onun təyyarə ilə İtaliyaya deportasiya edilməsi gözlənilir. Xatırladaq ki, Rafael Priyev bir neçə gün əvvəl Fransada saxlanılıb. O, Almaniyaya İtaliya vizası ilə daxil olduğundan sığınacaq istəyi ilə bağlı müraciəti baxılmadan Dublin sazişinə əsasən İtaliya Miqrasiya İdarəsinə yönləndirilib. Azərbaycan vətəndaşı qərardan məhkəməyə bir neçə dəfə şikayət edib. Ancaq məhkəmə onun sığınacaq istəyinin yalnız viza aldığı Avropa ölkəsində baxıla biləcəyini əsas gətirərək barəsində deportasiya qərarı verib. Qeyd edək ki, Priyev sosial şəbəkələrdə Azərbaycan hökuməti və müxalifəti barədə təhqiramiz çıxışları ilə tanınır. Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndələri Dağlıq Qarabağ münaqişəsi nəticəsində saxlanılan şəxslərlə görüşüb. Komitənin Azərbaycan nümayəndəliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri İlahə Hüseynova bildirib ki, təmsil etdiyi qurumun nümayəndələri oktyabrın sonu və noyabrın əvvəlində Dağlıq Qarabağ münaqişəsi nəticəsində saxlanılan şəxslərə bir daha baş çəkib. Biz münaqişə nəticəsində saxlanılan şəxslərə mütəmadi baş çəkməkdə davam edirik. Mandatına uyğun olaraq Beynəlxalq Qızıl Xaç Komitəsi saxlanılan şəxslərə ona görə baş çəkir ki, saxlama şəraiti və onlarla rəftarı monitoring etsin. Həmçinin saxlanılan şəxslərə ailələri ilə əlaqə saxlamalarına şərait yaratsın. Məhkəmə Hüquq Şurası qanunvericiliyin kobud pozulmasına, süründürməçilik və digər neqativ hallara görə 4 hakimə töhmət verib. Bu barədə Mərkəzi Hüquq Şurasının məlumatında bildirilir. Bundan əlavə, Şura, Suraxanı rayon məhkəməsinin hakimi Ramil Həsənovun hakimlik səlahiyyətlərinə vaxtından əvvəl xitam verib. Buna Etik Davranış Kodeksinin tələblərinin pozulması və hakim adına ləkə gətirən hərəkətlərə yol verilməsi səbəb olub.